Bunlar hamısı çayın məcrasıdır. Durduğumuz yer çayın məcrası. İndi bir iki aydan sonra hava çevri nisbətən istiləşməyə gedəndə bura təmiz quruyacaq. İndi su heç kimə lazım deyrdini, burdan su, nasuslarla su götürmədiyini az açıq xüsü var. Yay üzünü qələcək xüsussuz yəni. Saatlı sakinlərini yaz əkininin dərdi indidən alıb. Onlar aras çayında suyun tükənəcəyindən narahatdılar. Deyirlər hökumət onlara kömək eləmir. Arıan qar və yağan yağış hesabına qış aylarında çayda artan suyun toplanıb yaz əkinində istifadə edilməsi üçün iş görülmür. Bir dəfə də olsun yayda mən hətdə narı suvara bilmədim. Bir dəfə də olsun bu nə arxa vaxtında su verə bilirlər, nə arazə suyu verə bilirlər. Bu, bu əkin biz də gözümüzü tikmiş o taxıla, o pambığa, o əkinə də bu torpağımızı suvara bilmirik. Bizim çətinliyimiz budur. Bu ancaq bu su yayda Sakinlər deyir, problemlə bağlı 3 ildən çoxdur ki, heç bir tədbir görülmür. Hər il yazdan etibarən çayda su azalır və bu səbəbdən də Saatlının, Mustafa bəyli, Novruslu, Bəyli kənd sakinləri həkim biçində suvarma problemləri ilə üzə qalırlar. Biz də yuxarıdakı kəndlər müəyyən mənada su tapa bilir. Amma biz axırıncı olduğumuza görə bu suyun qutaracağı gəlib çıxır. İndi bir dəğa qışdır. Bu motorlar təmir olunmalıdır. Hani təmirçilər? Görən yoxdur. Motorlar təmir olmalı ki, yayın cızırdamasında su qırğını düşəndə dişini saıznarışa. Bir motor gələndə <coughs> az qarlarçı obsin çıxardıb apararlar. Görsən bax torpağın üstədir bax bu motor. Bir 10 il 15 il bundan qabaq bu suda dayanırdı. Suda dayanırdı. İndi həmən bu motorlar bu belə təsarrufatsın hamısının bax bu gəmi suvarırdı. Bu su azaldı, yuxarıdan azaldı. Bu cür motorlar qaldı burda əbiz zülümlə həmen o motorları əlavə gətiriblər ki, bu ərazinin dibində gedən su ilə heç olmasa təsərrüfatlar su arısın. Sözü gedən kəndlər Bəhramtəpə hidroqovşağından su götürən sonuncu kəndlərdir. Bu hidroqovşaqlar vasitəsilə İmişli belə suvar Cəlləbəd saatda Sabrabad rayonlarına su verilir. Sakinə bildirir ki, saatlının qovşaqdan su götürən sonuncu rayon olması susuzluq probleminə birbaşa təsir eləyir deyirlər ki, Araz çayının yuxarısından aqroparklar üçün bir qol da ayrılıb. Elə də təzə kanala qol açıblar arazdan, e, səhrələri, yarım səhrələrdə biridir 7000, 6000 hektar təzə əkin sahələri salıblar. O nəticəsində biz də nəzərə almayıblar. Aşağıda yerləşən 5 hektar, 3 hektar, 10 hektar olan torpaq pay torpaqların çəkilərkən e, biz nəzərə almayıblar. Azərbaycanda 1.4 milyon hektar suvarmaya ehtiyacı olan ərazi var. Ölkənin 32 milyard kubmetr su ehtiyatı var və bunun təxminən 13 milyard kubmetri istifadə olunur. Bu suyun da mənbədən götürülən zaman 3.7 milyard kubmetri suvarmada da bir hissəsi itkiyə gedir və ölkə ərzaq tələbatının yalnız 50%-ni ödəyə bilər. Ekspertlərin rəyinə görə Azərbaycanda bütün sahələri suvarmaq üçün cəmi 3.5 milyard kubmetr su kifayət eləyir. Azərbaycan Məliyyə və Su təsərrüfatı açıq səhmdar cəmiyyətindən Azadlıq Radiosuna bildirilib ki, su ehtiyatlarının idarə olunması onların səlahiyyətində deyil. Bildirilir ki, suyun bölməsilə bağlı hər il tədbirlər planı hazırlanır. Biz hər il tədbirlər planı hazırlayırıq ki, suvarmada problemlər olmasın. Qrafiklər tərtib olunur, kanallar təmizlənir. Su itkisini minimuma endirmək üçün cari təmir planına uyğun torpaq kanallar beton üzlüyə alınır. Bəhramtepə hidrokuvşağı da bu il təmir olunub. Hər il də ehtiyac olan yerlərdə cari təmir bərpa işlər aparılır. Amma kənd təsərrifatı eksperti Vahid Məhərrəmli deyir ki, dövlət su itkisinin qarşısını almaq üçün lazımi tədbirlər görmür. Və su paylanan zaman üstünlük aqroparklara verilir. Onun sözlərinə görə yeni yaradılmış 300 min hektar əkin sahəsinin 260 min hektarında aqroparklar yaradılıb. Və burada nəinki əkinçilik üçün, hətta istehsal olunan məhsulların yuyulması və sair işlər üçün də bu sudan istifadə olunur. Və e, hökumət ə e, bu istiqamətdə bizsiz əsaslı işlər görülür. Su ehtiyatı toplanmalıdır. Mənbə var, yağış suları anbarlar yaradılmalıdır və onun da deyim ki, köhnədən də qalan anbarlar var. O anbarlar yenidən bərpa oluna bilər, təmir edilə bilər və o e, yağış suları orada toplanar ki, o sudan e, yay aylarında lazım olanda istifadə edilsin. Saatdə sakinləri isə keçən yay kürsü vasitəsi ilə bir az da olsa əkinlərini suvara biliblər. Amma quraqlığa görə kürdə də suyun azalacağı durumunda nə eləyəcəklərini bilmirlər. Suyumuz yoxdur biz. Arazdan kəsilmiş təmiz. Kürdən getdilər, yürlümlə getdilər bu il suvardıq. Gələli nə qaracıq, atda il nə qaracıq?